Mən Şəhid Ramil Namirov oğlu Mikayılov 1999-cu ilin yanvarı 25-də Şamaxı rayonu Rusu kəndində anadan olmuşam. 2007-2010-cu illərdə Naxçıvanskada hər bir lisiyədə təhsil almışam. 30 sentyabr gedən döyüşlərdə vətən uğrunda şəhid olmuşam. Mən Şəhid Rafəli 1993-cü fevral ayının 11-də Şamaxı şəhərində anadan olmuşam. Sumqayıt şəhərində məsbəli Adnantar Müslik Kolejinin tam ixtisası üzrə bilir, tam müəllim olaraq fəaliyyət göstərmişəm. 22 sentyabrda müqayyət kişilərə həzəyə çağırılaraq 30 sentyabrda zaten varlığımı iştirak etmiş və Ankara istiqamında gedən dövrlərdə şəhərli zirvəsini qalmışam. Mən Gizirqəli İsaxan Samanov 11 noyabr 1985-ci ildə Şamaxı rayon Qarayburq kəndində anadan olmuşam. Sentyabrın 27-sində Tərtər istiqamətində Talış kəndinin azad olması olduğunda döyüşlərində şəhid olmuşam. Mən Şəhid Nadim Nəzirovlu Sosar 1984-cü ilin yanvar ayının 11-də Şamaxı rayonunun Qarayburq kəndində anadan olmuşam. 2020-ci ilin sentyabrın 27-si Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında ərazilərində azad edilməsi üçün başlanan vətən müharibəsində Füzulinin azadlığı uğrunda gedilən döyüşlərdə iştirak etmişəm. 27 sentyabr Füzuli döyüşləri zamanı şəhid olmuşam. Mən Şəhid Ərəfsət Seyidxan oğlu İbrahimov 1995-ci il aprel 21-də Şamaxı şəhərində anadan olmuşam. 2020-ci il sentyabr 27-sində başlanan vətən müharibəsi zamanı Kəlbəcər rayonunun Koroğlu dağ istiqamətində gedən döyüşlərdə Oxtiyarov ikisində şəhid olmuşam. Mən Məhmədov Rıza Əsgərovlu 23 yanvar 2001-ci ildə Şamaxı rayon Göllər kəndində anadan olmuşam. Məktəbdə oxuyarkən həm də Şamaxı rayon İncəsənət təhsil mərkəzində təhsil mərkəzində Səsunura xanəndə təhsil almışam. Vətən döyüşlərində iştirak etmiş və 27 sentyabr Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olmuşam. Mən Yusuf Əliyev 2001-ci il fevralın 11-də Şamaxı şəhərində anadan olmuşam. Orta təhsilimi 2007-2018-ci illərdə Şamaxı şəhərində almışam. 2020-ci sentyabrın 27-sində başlayan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Oktyabrın 5-də hərbi əməliyyatlar zamanı keskin qan tırmadan yaxından dostuna şəhid olmuşam. Mən Heydərov Sabir Ceyhunovlu 1998-ci ildə Şamaxı rayonunda döyüşə gəlmişəm. 2017-ci ildə əskərlikdə xüsusi təyinatlı qüvvələrdə kursuna getdikdən sonra xüsusi təyinatlı qüvvələrdə işləməyə başladım. Türkiyə Efes 2018-ci ildə birinci yarışmasında birinci yerə layiq görülmüşəm. 2 sentyabr 2020-ci ildə Füzuli rayonunda düşmənlər tərəfindən artilleriyalar mərmisinin partlayışı nəticəsində çoxlu sayda qəlbə zərbələri